Rəssamlıq dərslərində nəinki rəsimlər çəkdik, hətta tortlar üzərində də rəsimləri tətbiq etdik. Bu da tortlarımız. Watercolor dərslərində şəkil çəkmələri öyrənirik, rəssamlıq dərsləri. Bax, şokoladı tam axızdım üzərinə. Adi-sadə spreylə, heç airbrush-a ehtiyac yoxdur. Bunun rəng effektini veririk. Bu, zayıfqa texnikası. İndi maşanın üzərinə əlavə edəcəm. İlk öncə yanlarına əlavə edirik. Sonra üstünə dökəcəm, orta hissəsinə. Donur və ələ yapışmır. Yanağına topuşduq da veririk. Bu da zayıfqa texnikası ilə hazırladığımız maşa tortumuz. Özə parıltısına baxın qızlar. Diqqətlə baxın, görün necə parıldayır. Bu parıldı, görün hələ nə qədər donub. Bu parıltı itmir. Yəni 3 gündə, 5 gündə, 15 gündə qalsa bunun parıltısı itmir. Zayıfqa texnikası kimi, bax belə, işıl-ışıl şüşə kimi parıldayır.